Akademik Milli Dram Tiyatrı'nın apartısı, sahne ustası, emektar artist Tofiq Hüseynov vefat etti. Bu barədə Akademik Milli Dram Tiyatrı'nın mətbuat xidmətinin rəhbəri Cavid Zeynallı məlumat yayıb. O qeyd edib ki, aktyor bir saat əvvəl evində dünyasını dəyişib. Akademik Milli Dram Tiyatrı'nın bədi rəhbər, direktoru, xalq artisti Azər Paşa Nemətovun ve teatrın kollektivi adından Tofiq Hüseynovun yakınlarına derin hüzunla başsağlığı verir. Mərhuma Allah'tan rahmet dileyerek. Tofiq Hüseynov iyulun 6-sında öz vəsiyyətinə uygun olarak Xırdalan qəbrəstanlığında anasının ve atasının yanında torpağa tapşırılacak. Ruhu şad olsun. Tofiq Əbdülrəhim oğlu Hüseynov 1949-cu il iyunun 24-də Bakı şəhərində anadan olub. Tofiq Hüseynov 2009-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti Fəxri adına layiq görülüb. Xatırladaq ki, Tofiq Hüseynov xərçəng xəstəliyindən əziyyət çəkirdi. Allah rəhmət eləsin.